O zamana zaten az qalıb. Siz o zaman gələndə Rusa qardaş deyəcəksiniz. Rus xalqına, Rus dövlətinə böyük abi deyəcəksiniz. Siz bu dəqiqə Rusiyanın deyirsiniz ki, ermənilərə silah verdiniz. Siz siyasətini izlədiyiniz qədər güya mən izləmirəm. Siz sadəcə olaraq bugünkü gün efirlərdə gedən, bəzi insanları başı qatan medialarda gedən politoloqların analizləri qulaq asan biriləsiniz. Siz NATO və Amerika, Avropa yönlü xəbərlərə qulaq asıb və onlarla fikir formalaşmış, öz maraqları üzərində bizə abi olan türk qardaşlar, onların xəbərlərə daha çox qulaq asırsınız. Amma sual yaranır, sənin ölkənin ən çox pulu gələn insanların gedib qazanc əldə elədiyiniz ölkə hansıdır? Ən çox Sovet vaxtından bu vaxtacan sənin ölkənin pulları qazanıb ailələri dolandıran ölkə hansıdır? Rusiyadır da. Ən çox Rusiyadan gedib pulu qazanaraq, gətirərək ailələri dolandıran bir ölkədə sən ondan bizə qardaş ola bilməz deyirsən. Rus ermənilərə silah verdiyi kimi göstərməli idi də. Rus ermənilərə silah verdiyi kimi göstərərək burada da sənə icazə verdi də, get Ermənistanında öz torpaqları alın deyə. Rus icazə verməsəydi, sən öz torpaqlarını almağa icazə büyük dövlət verməsə, ala bilərdin. Rusun icazə verdiyi halında türk sənin qoşunun yanında oldu da. Rus icazə verməsə, sən ora girə bilərsən. Siz siyasəti bilmirəm, necə, nə dərəcədə bilirsiniz. Mən uşaqlıqdan siyasəti dərindən izləyən bir şəxsəm. Rus istəməsəydi, sənin millətin gedib orada pul qazana bilərdi. Sovetin ən çətin o ayrılmış o hansı ki xalq cəbhəsinin, müsavatın hökumət başında gələndə, təzə-təzə hökumət qurulanda əziyyət çəkən bir vaxtlar var idi də illəri. O zamanından mən siyasəti çox dərindən izləyən bir kəsəm. Sənin xalqın Rusiyada gedib məskunlaşaraq, burada iş tapa bilməyərək, pulu qazanaraq sənin xalqının bir xeyli insanları dolandırmadınızmı? Xeyli millətin qazanc yeri Rusiya olmadımı? İndiyəcəndə Rusiya deyilmi? İndi-indi yəni, xaricə getməyə, köç eləməyə başlayıb da bir neçələri. Siz necə Rusiyanı pisləyə bilərsiniz? Zaman gələcək, ən çətin günündə dünya savaşı zaten az qalıb. Biz bunları görəcək. Yenə Rus sənin yan. Rus üstündən sənin yanında olmadığı kimi göstərir. Yalandan türk NATO yönlüdür deyə. Amma Rus həqiqətən də sənin ölkənin, sənin millətin yanında olan bir ölkədir. Düzdür, maraqları var hər bir ölkənin. Maraqsız ölkə olmur. Türkiyənin də hamının öz maraqları var. Kəslərin, ölkələrin maraqları olur. Amma obşi baxanda Rusiyanın 20 yanvar vaxtında deyirsiniz ki, qoşunları gəldi, girdi bizim ərazilərə. NATO-ya verməli idi mi? Sən SSR vaxtında ayrıldın, ayrı bir hökumət oldun və Rusiyaya üz çöndərdin və sonra da istəyirsən ki, Rusiyasız Rusiyanın qulaq dibində NATO yönlü biri olmaq. Və Rusiya da böyük ölkədir. Oranın da bir rəhbərləri var. Onların da rəhbəri öz ərazinin bütövlüyü qorunmalıdır. Ona görə də Rusiya da özünün yanındakı ölkələri, gücləri hesablanaraq onlara qulaq asan vəziyyətə gətirməli idi. Sovet tankları gətirməyə vəziyyətə salmamalıydınız da. Qulaq asardı Rusiya böyük bir qardaş ölkələrə və Rusiyanın maraqları uyğun olaraq daha yaxşı yaşayardınız. Mən demirəm, Rusiya daha yaxşıdır, avtoritar ölkə deyil, Rusiyada çətinliklər yaratmır. Yox, Rusiyanın da Ukraynaya girməsi, savaş yaratması, hardasa haqlı bulmuruqsa, hardasa da bir tərəfdən də haqlılığı var adamların. NATO nə eləyir? NATO Suriyanı dağıtmadı mı? İraqı vurub prezidenti öldürüb istədiyi maraqları qurmadı mı? Qəddafi Liviyada eləmədi mi? Elədi də. O da elədi də. Burada sadəcə Putin başında gedir, Putin pisləyirsiniz. Amma orada sadəcə prezidentlər dəyişilir. Bir dənə Obamanın, Bill Clintonun və ya Trumpın adı getmir, misal üçün. Bushun adı getmir. Orada amma çoxlu prezidentlər dəyişilir, amma maraqları yenə də Amerikanın eynidir də. Amerikada
bütün neftdə olan ölkələrin dağıtdığı, prezidentləri asdı, öldürdü. Hal-hazırda da İraq savaşda, arada orada terrorlar baş verir, teröristlərlə doludur. Hal-hazırda da Suriya dağılıb pis vəziyyətdədir. Hal-hazırda Liviya pis vəziyyətdədir. Və bunu eləyən kimdir? Sənin sevdiyin Amerika və Amerikaya dəstək olan Avropa yönlü qanunu sevən ölkələr. Avropanın, Amerikanın qanun tərəflərindən sevinən şeylərimiz də var. Amma gəl siyasətə gələndə sən Rusu pisləyirsən, amma Rusiyadan gedib ailələri dolandırırsan, çörəyi qazanırsan. Onda qoymazdı da Rusiya sənin ölkənin cəmatına gəlmək, orada çörəyi qazanmağa. Siyasəti dərindən izləmək lazımdır. Vabşe də bütün bu proseslər dünyada gedən, hal-hazırdakı dövlətlərin arasında gedən proseslər NATO ilə Rusiyanın üz-üzə gələrək balaca başqa ölkələr iki tərəfin bölünür. İki tərəflərə. Biri Rusiya yönlü, biri NATO yönlü. Və o ölkələrin başında da Amerikada güya qanuni bir hökumət var. Prezidentlər dəyişdir, maraqlar dəyişmir. Adı qulon olaraq prezident dəyişsə də eyni struktur maraqları gəlir. İndi Kamala gəlsin, istər orada Trump gəlsin, eyni proses davam edəcək. Heç də düşünməyim ki, Trump gələcək, Rusiya-Ukrayna savaş bitəcək, yaxşı olacaq, daha da pis olacaq. Rusiyanın da Putinin orada hansı çətinliklərlə gəldiyini düşünün. Putin çox rahatlıqla prezident olmuş bir adamdır. O, Peter Universitetində bildiyim qədər oxuyandan sonra artıq bir ilində kursları Almaniyada oxumuş bir adamdır, təcrübə yığmış. Və bunun Avropanın, Amerika yönlülərin və Rusiyanın bütün dünyanın bir tərəfdən, bir yerdən idarə etdiyini göstərən amillərdən biri də odur ki, Rusiyada oxumuş bir universitet büyümüş bir adam, ha belə də Almaniyada təhsilini davam elətdirən bir ildir, minəsə konstitusiya artıq bir ildə oxuyan, bir təcrübəyə malik olan adam gəldi, Rusiya prezidenti oldu. Yəni, burada başa düşülməyən birisiz nədir? Dünyada gedən mason problemləri insan azaltmaq istəyən dünyada gedən prosesləri yaratmaq üçün mən əli düşünürəm, bu mənim fikirlərimdir. İranın prezidenti də, Amerika, Çinin bütün prezidentləri bir tərəf qanun yönlü güya, bir tərəfdə güya diktatura kimi göstərən bir fikir formalaşdırır dünya üzərində. Güya Rusiya diktatura ölkədir, güya onun ətrafdakilər onlardır, güya bu Avropa yönlü NATO təmiz qəlbli qanunları verən bir ölkədir. Onların hər şeyi kağızdadır. Amerikada bir adi bir maşın abqon eləyib şey olan kimi polis onun sırası təhlükə olan vurub öldürürlər. Nəysə, bu kimi şeylər çoxdur. Bunları dərindən izləmək lazımdır. Dünyada qədən hal-hazırda proses Putinlə, Biden və ya ölkələrin Amerika-Rusiya deyil. Mən elə düşünürəm. Bütün maraqlar üzərində qoyularaq, başqa ölkələrin üzərindən gedən proseslərə müdaxilə eləyərək, NATO-Rusiya maraqları toxuşan bir proseslərdir dünya üzərində gedən. Və bu proseslərində də biri Rusiya yönlünün tərəfində olmalıdır, biri də Amerika yönlünün olmalıdır. Sən qulağın dibində olan dirijavı Rusiyanı qoyub Amerika, Avropanın tərəfində olsan nə olacağını bilirsən sən? Türk qardaşlar bizi qoruyacaq. Türkün inflyasiyaya bax hansı gündə, dəvəli bir özünün ölkəsinin inflyasiyasını düzəltsin. Türk nə vaxt NATO-ya dünyada olan qərar verənlərə qarşı dursa, o vaxtında Türkiyədə Çindən çöktürürlər. Erdoğanı bir arada sıxmışdılar, gərginlik vəziyyətə salmışdılar. İndi o boyda AKP-nin o şeyində Türkiyədə mandatları daha çox qazandığı təqdirdə bələdiyyələrin seçkilərində əlində çox böyük şansları insanların ətrafında olduğu təqdirdə stabil bir həyat Türkiyədə davam edir. Heç kim də Erdoğana heç nə demir. Çünki bir yerdən mənə ələ gəlir ki, onlara da deyir ki, Erdoğan bizim verdiyiniz sözlərə, qərarlara qulaq asan adamdır. Bölgədə gedən proseslərin başında o gedir. Ona görə də ona deymək olmaz. Bunu məncə, mənim fikrimcə, mason dünyada ələyənlər deyir. Bu dində həmçinin Amerikada seçiləcək olanda və başqa yerlərdə də. Burada söhbət Rusiya o deyil. Burada söhbət insan azaltmaqdır, şəhərləri çökürtməkdir. Qutardıq, getdi, bu qədər.